Salam əziz dostlar ve değerli izleyiciler, yeni videoda her birinizi salamlarım. Ümid edirəm ki, yaxşısınız ve bugün çekeceğim bu kısa videoda mən sizlere rus dilində maraqlı saytları təqdim edeceğim. Ama əlavə saytlar da olacak ki, onları da vereceğim. Aşağıda yerleştireceğim. Bu saytlar sırf rus dilində müəyyən podcastlar dinləmək için. Hansı ki, rus dilində müəyyən podcastlar dinləmək sizin danışığınıza, sizin necə deyim, dili tez inkişaf etdirmənizə müsbət təsir bağışlayacak. Burada bir çox saytlar var. Məsələn, burada 175 videodur və əsas məsələ də burada ondan ibarətdir ki, sırf okey, dinlədin, bitirdin deyə bir söhbət yoxdur. Burada əsas məsələ sözlər verir, transkriptləri verir. Hətta burada siz shadow dinləmə də eləyə bilərsiniz. Bu nədir? Bu sırf necə deyim, kimisə yamsılamaq və dili daha da yaxşı inkişaf etdirmək. Okey, bunun üçün nəzərdə tutulub. Baxın, saytlar burdur. Məsələn, burada müxtəlif mövzular əhatə edir. Vuracaq sözünə üzərinə başlayacaq. Həmçində burada da müəyyən audio formatda var. Hamısı ən yararlı saytlardır. Hansı ki özüm istifadə edib xeyrini görmüşəm deyə sizlərlə də bunları necə deyərlər bölüşürəm. Aşağıda da yerləşdirəcəm linkləri.